Azərqaz İstehsalat Birliği bayram günlərində də fəaliyyətini əvvəlki kimi davam etdirəcək. Qəza xidmətinin əməkdaşları baş verə biləcək hər hansı qəza halının vaxtında aradan qaldırılması üçün növbəli şəkildə iş başında olacaqlar. Bayram günlərində biz abonentlərə üzümüzü tutaraq bildirmək istəyirik ki, hər hansı bir narahatlıq olarsa bizim 104-185 sayılı çağrı mərkəzinin nömrələrinə zəng etsinlər. Sosial şəbəkə üzərindən də bizə yaza bilərlər. Eyni zamanda 077-3-104-104 sayılı WhatsApp nömrəmizə də səsli görüntülü mesajlarını göndərə bilərlər. Bayram günlərində müştəri xidmətləri Bakı şəhəri üzrə regional qazın satışı departamenti tərəfindən həyata keçiriləcək. Ayın 20-sindən 28-də daxil olmaqla yalnız ayın 21-də müştəri xidmətinin əməkdaşları iş başında olmayacaqlar. Əsasən müştəri xidmətinin 50 nəfər mühəndisi, kartların, koda düşmüş kartların bərpası, qüsurlu əməliyyatların bərpası, eyni zamanda zədələnmiş və ya itirilmiş kartların bərpası və digər bir neçə mühüm qazsız qalmamaq üçün vacib olan əməliyyatları, xidmətləri icra edəcəklər. Bayram günləri işini davam etdirəcək xidmətlərə bir neçəsi də əlavə olunub. Bunlar artıq yeni quraşdırılmağa başlanılan əvvəlcədən ödənişli zinir sayğacları ilə bağlıdır ki, onların kartlarının da bazaya işlənilib aktivləşdirilməsi əməliyyatları da bayram günlərində tətbiq olunacaq. Əvvəlcədən ödənişli sayğaclar əgər əvəzlənibsə, onların smart kartlarının verilməsi də həmin günlərdə həyata keçiriləcək. Müştəri xidmətlərinin əməkdaşları səhər saat 10-dan 15-ə qədər iş başında olacaqlar. Yalnız bazar günləri saat 10-dan 14-ə qədər iş başında olacaqlar. Müştəri xidmətləri eyni zamanda regional qazın satışı departamentinin inzibati binasında da həyata keçiriləcək. Əgər hər hansı bir qəza hadisələri baş verərsə, Azərqaz İstehsalat Birliyinin baş direktoru cənab Ruslan Əliyevin göstərişi ilə bu qəza hadisələrinin normalda həyata keçirilən texnoloji proseslərdən daha tez bir zamanda, yəni ən azı 3 saat vaxtından əvvəl icra edilərək təhvil verilməsi nəzərdə tutulub.